Zaqatala rayonunun Lahıç kəndində isə 2 mərtəbəli 6 otaqlı fərdi ev yanıb. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin rayon yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Evin bir hissəsi və yaxınlıqdakı tikililər mühafizə olunub, amma ikinci mərtəbə ev əşyaları ilə birlikdə yanıb. Birinci mərtəbənin tavan hissəsi də yararsız vəziyyətə düşüb. Yanğın zamanı xəsarət alan olmayıb. İlkin ehtimala görə yanğın elektrik xəttindəki qısa qapanmadan başlayıb. Faktla bağlı araşdırma aparılır.